İmişlidə yük maşınlarının toqquşması nəticəsində 2 nəfər xəsarət alıb. Qəza hadisəsi rayonun Bəcirəvan kəndi ərazisində qeydə alınıb. Belə ki, rayonun Qaralar kənd sakini 25 yaşlı Samir Qəmbərov idarə etdiyi KAMAZ markalı yük maşını ilə hərəkətdə olarkən Şaqman markalı yük maşını ilə toqquşub. Nəticədə KAMAZ-ın sürücüsü və Şaqmanda olan sərnişin 25 yaşlı Babək Fəzullu müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıb. Yaralılar İmişli Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Ruziyer Fullazadə, Rəhman Məlikov, Dünya TV.